Bakı Şəhər Təhsil İdarəsi və Asan Radio təqdim edir. Mənim Məktəbim layihəsi. Dünya şöhrətli neftçi alim, İstiqlal, Şöhrət, Şərəf, Heydər Əliyev ordenləri mükafatçısı Xoşbəxt Yusifzadənin məktəbindən danışırıq bugün. Neftçi alim bu məktəbin yetirməsidir. Söhbət Bakının Kürdəxanı qəsəbəsində tarixi qədim 113 nömrəli tam orta məktəbdən gedir. 1927-ci ildən fəaliyyət göstərən məktəbin hazırki binası 1971-ci ildə tikilib. Məktəb inqilabçı, görkəmli dövlət xadimi Hüseyin Bala Ağaverdiyevin adını daşıyır. İkinci Dünya Müharibəsindən əvvəl də, sonrakı illərdə də məktəbin məzunları Azərbaycan dövlətinin adını uca tutub, onu dünya ölkələrinə tanıdıblar. Birinci Qarabağ müharibəsində məktəbin 9 nəfər şagirdi şəhid olub. Yolu məktəbdən düşənlər həyətdə ucaldılan And yeri abidəsini yəqin ki görüblər. Həmin abidə şəhidlərin xatirəsini əbədiləşdirmək üçün tikilib. İkinci Qarabağ müharibəsində də məktəbin yetirmələri könüllü olaraq ordu sırasına yazılaraq igidliklə vuruşublar. Mərhum şərqşünas alim Basim Məmmədəliyev, görkəmli tarzən, muğam bilicisi Vamiq Məmmədəliyev də 113 nömrəli məktəbin məzunlarıdır. Yəqin bu məktəbi çoxları tanıdı. Mənim məktəbimdir dedi. Sizin məktəbdə təqdim edəcəyik. Asanı dinləyin, asan öyrənin. Bakı Şəhər Təhsil İdarəsi və Asan Radio təqdim etdi. Mənim məktəbim layihəsi.